müraciət edən yerdən müraciət edirsən, səni eşitməyəndə sən pis olursan ki, mən kimdən ötərə əziyyət çəkmişəm? Nəyə görə mən gedib bu travmanı almışam? Kanalımıza müraciət edən məcburi köçkün 2-ci qrup Qarabağ əlili Bərdə sakini Aslanov İlqar bəyin sözlərinə görə 2-ci qrup Qarabağ əlili olduğunu, aldığı pensiyanın ehtiyac meyarına uyğun olmadığını və oğlunun işsiz olduğunu deyir. Dəfələrlə oğlunun işlə təmin olunması barədə rayon məşğulluq idarəsinə müraciət etsə də heç bir nəticə olmayıb. Şikayətçi ölkə başçısı İlham Əliyevdən, 1-ci vitse-prezident Mehriban xanım Əliyevadan və Sahil Babayevdən kömək istəyir. Mən Aslanov İlqar Sacanoğlu Ağdərədən məcburi köçkün 2-ci qrup əlil Qarabağ döyüşçüsü qazisi neçə illər mən döyüş nöqtəsində olmuşam. Hal-hazırda 2-ci qrup əlili ilə mən təqaüdə çıxmışam. Yəni aldığım təqaüddə mənim xəstəliyimlə bağlı mənim xərclərimi ödəmir. Ona görə mən birinci növbədə müraciət edirəm Ali Başkan komandamıza, Respublikamızın ləyaqətli oğlu İlham Heydəroğlu Əliyev cənablarına və birinci xanım vitse prezidentimiz Mehriban Əliyevya və bir də Sahil Babayev cənablarına. Qardaş, mən neçə vaxtı oğlumla bağlı mən o yer qalmayıb ki, müraciət edəməyəm onun işlə təmin olunması barədə. Hələ ki, mənə bir müsbət nəticə, bir rəy verən yoxdur. Mən bu boyda əziyyət çəkmişəm. Mən elə bir qaynar nöqtə yoxdur ki, orada olmuyum. Mirov, axırıncı Mirov yüksəkliyindən belə Ağdam, Ağdərə uğrunda gedən döyüşlərdə hamısında mən iştirak edəmişəm. Hal-hazırda Bərdə rayonunda Şörəli kəndində məskunlaşmışıq məcburi köçkün kimi. Yəni dövlətdən hələ ki bir məcburi köçkün kimi heç bir şeylə təmin olunmamışıq. Bir dənə aldığımız o çörək pulu deyirlər, çörək pulu alırıq. Amma söhbət budur ki, bizim yaşamağımız da lazımdır, bizim dolanmağımız da lazımdır. Ona görə də mən neçə dəfələrlə müraciət edəmişəm Bərdə rayon məşğulluq idarəsinə. Ki, qardaş, mən oğlumdur, oğlumun ailəsi var, oğlumun yəni işlə təmin olunmağına görə işsizdir, heç bir nəticə yoxdur, heç bir dəyin yoxdur ki, axı sən əziyyət çəkmişsən, axı sən qaynar nöqtələrdə olunsan, biz evdə yeyəndə, yatanda, içəndə, yorğan döşəkdə olanda sən Mirov yüksəkliyində olunsan. Ona görə xahiş edirəm birinci növbədə möhtərəm prezidentimizdən, birinci xanımımızdan bu işə bir reaksiya verilsin. Çünki adamı elə edirlər ki, müraciət edən yerdən, müraciət edirsən, səni eşitməyəndə sən pis olursan ki, mən kimdən ötərə əziyyət çəkmişəm? Nəyə görə mən gedib bu travmanı almışam? Mən nə istəyirəm? Oğlum işlə təmin olunsun. Sahib Babayevdən xahiş edirəm ki, mənim oğlum işlə təmin edeyim. Mühtərəm prezident, Allah onun canını sağ eləsin, Allah onu var eləsin. Yaxşı ki, o bu dövlətin başçısıdır, yaxşı ki, bizim belə bir ali başkomandamız var. Ona görə də bir daha da xahiş edirəm ki, mənim oğlum işlə təmin olunsun. Mənim heç bir nə işim, mən ali başkomandamızın siyasətini dəstəkləyirik, onun ətrafındayıq. Gecə, gündüz, nə vaxt əmr gəlsə biz onun müsəlləh əsgəriyik.